Deməli, bu gün Azərbaycan prezidenti Avropa İttifaqının Cənubi Qafqaz üzrə yeni təyin olunmuş xüsusi nümayəndəsini qəbul edib. Hazırda Azərbaycanla Avropa İttifaqı arasında əlaqələr nə yerdədir? Bilirsiniz, bütün avtoritar rejimlərlə, o cümlədən Azərbaycan rejimi ilə həm Avropa institutları, həm də Avroatlantik institutları arasında ciddi problemlər var. Çünki bu rejimlərin müəyyən məhdud potensialı var. Bu potensial tükəndikdən sonra artıq bundan irəli gedə bilmirlər. Heç təsadüfü deyil ki, misal üçün, Azərbaycanın NATO ilə bilirsiniz ki, fərdi tərəfdaşlıq proqramı var. Bütün ölkələr çalışırlar ki, mümkün qədər tez bu fərdi tərəfdaşlıq proqramını keçib növbəti mərhələyə keçsinlər. Yəni, üzvlük üçün hazırlıq planına keçsinlər, membership action plan deyirlər. Amma Azərbaycan artıq 5-ci dəfədir ki, bu planı təkrar edir. Yəni, mən həmişə bunu Azərbaycanın 5 ildir bir sinifdə qalması kimi qiymətləndirirəm. Eyni şeyi Avropa Birliyi haqqında da söyləmiyorlar. Çünki Avropa Birliyi, bilirsiniz, siyasi münasibətlərə xüsusi əhəmiyyət verir. Demokratiya, insan haqları, azad və ədalətli seçkilər keçirilməsi məsələsidir. Siyasi, iqtisadi islahatların aparılmasıdır. Korrupsiya ilə mübarizə məsələləridir. Bu məsələlər isə mövcud rejimin şəxsi və qrup maraqlarına toxunur. Ona görə də heç təsadüfü deyil ki, Azərbaycan QAM üzvü yeganə ölkədir ki, Moldova, Ukrayna və Gürcüstandan fərqli olaraq nəinki assosiativ sazişi imzalamadı, hətta bunu çox fəxrlə imzalamayacağını, belə bir niyyətli olmadığını da yüksək səviyyədə bəyan etdi. Bilirsiniz ki, Azərbaycan yalnız şərt tərəfdaşlığı proqramı çərçivəsində Avropa Birliyi ilə münasibətlərə cəlb olunubdur. Bu şərq tərəfdaşlığında 6 ölkə var. Bu ölkədən 3 artıq öz yolunu seçibdir. Avropa Birliyi ilə inteqrasiya yolu seçibdir. İndi isə artıq Ermənistan, yəni Avrasiya İqtisadi Birliyinin üzvü olmasına, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olmasına, bu institutlara qarşı sərt çıxan Rusiya ilə hərbi siyasi müttəfiq olmasına rəğmən Avropa Birliyi ilə daha sıx əməkdaşlıq, daha doğrusu strateji əməkdaşlıq sazişi bağladı. Azərbaycan isə hələ də güya ki, danışıqlar aparır. Mən bu danışıqların uğurla başa çatacağını xüsusən də yaxın dövrdə düşünmürəm. Çünki Azərbaycan ilk növbədə bunun üçün Dünya Ticarət Təşkilatına üzv olmalıdır. Dünya Ticarət Təşkilatına üzv olmaq da nə deməkdir? Azərbaycanın bütün gömrük sistemi, vergi sistemi nəzarətdə olmalıdır. Azərbaycanda gizli iqtisadiyyat daha sıx nəzarət altına alınması deməkdir. Bu da hakim elitanın məmul oliqax sisteminin maraqlarına cavab vermir. Onlar Azərbaycan bazarı adı ilə öz bazarlarını qoruyurlar və ona görə də əgər belə bir saziş imzalanacaqsa da o çox dişsiz bir saziş olacaq və əsasən enerji, ticarət və nəqliyyat sahələrini əhatə eləyəcək. Sürədli mənə prezidentin köməkçisi Novruz Məmmədov Twitter səhifəsində yazıb. Beynəlxalq təşkilatlar, aparıcı ölkələr hadisəyə qarşısını almaq əvəzinə onların arxasını çatışırlar. Hökumət nümayəndələri dair beynəlxalq təşkilatları tənqid edirlər. Gözləntilər nədir? Tənqid etməyən səbəblər nədir? Mən açığı bilmirəm, konkret nə nəzərdə tutulur burada. Xüsusən Qarabağ məsələsi ilə bağlı məsələ. Bilirsiniz, Qarabağ məsələsi aydın məsələ ki, Qarabağ məsələsi deyilən məsələ Rusiyanın Ermənistan vasitəsilə Azərbaycana qarşı apardığı vəkalət müharibəsidir. Azərbaycan ona qarşı müharibə aparan dövlətləri qoyub bir tərəfə düşüb Avropa Birliyi və Amerika Birləşmiş Ştatlarının üstünə. Bu günə qədər Azərbaycan bu məsələnin həlli ilə bağlı Azərbaycan cəmiyyətinə öz həll təklifini irəli sürübmü? Bu günə qədər bu hakimiyyətin 93-cü ildən, 1993-cü ildən 2017-ci il bitir. Bu günə qədər Dağlıq Qarabağ məsələsinin həlli ilə bağlı, əslində bu məsələnin adı vəkalət müharibəsidir. Bu məsələnin həlli ilə bağlı bir həll planı varmı? Buyursun Azərbaycan istimaiyyətində təqdim eləsin. Özünün həll planı olmayan bir rejim necə başqalarını bunda ittiham eləyə bilər? Və Azərbaycanda bu məsələni bilirsiniz ki, həllinin bir yolu da Azərbaycanı nümunəvi demokratik bir ölkəyə çevirməkdir. Çünki ermənilərin düşmən tərəfinin əsas iddiası ondan ibarətdir ki, daha doğrusu əsas iddialarından biri ondan ibarət ki, belə bir avtoritar rejim öz ölkəsində demokratiya, insan haqlarını tapdalayan, korrupsiyoner bir rejim, qeyri-legitim hakimiyyəti olan, azad və ədalətli seçki keçirməyən bir rejim necə bizim təhlükəsizliyimizə təminat verə bilər? Biz azad, demokratik bir cəmiyyətdə yaşamaq istəyirik. Ona görə də bu məsələnin həll yollarından biri də Azərbaycanın demokratik inkişafıdır. Demokratiya, insan haqları, hüquq, dövlətin, ədalətin təmin olduğu bir cəmiyyətin və dövlətin qurulmasıdır. Eyni zamanda Azərbaycanın Avropa Birliyi və NATO-ya üzvlük yolu tutmasıdır.
Ancaq demokratik inkişaf yolu tutan, iqtisadi, sosial iqtisadi cəhətdən çiçəklənən Avropa Birliyi və NATO ilə üzvlük perspektivi olan bir ölkədə ermənilər yaşamaq istəyərlər. Yəni, bunu 20-ci əsrin təcrübəsi də göstərir ki, məsələn, onlar iqtisadi cəhətdən Azərbaycana daha sıx bağlı olduqlarına görə Azərbaycan tərkibində qalmağa üstünlük verdilər. Və mən əminəm ki, əgər Azərbaycan bu 93-cü ildən bu günə kimi bu zamanı itirməsəydi, siyasi, iqtisadi, hərbi, təhlükəsizlik baxımından, hüquqi baxımından demokratik inkişaf yoluna çıxsaydı və bugün Gürcüstan kimi demokratik inkişaf yolunda olan, Avropa Birliyi NATO-ya üzvlük yolunda olan bir dövlət olsaydı, mən əminəm ki, bu problemin həlli daha da asanlaşardı. Amma yenə də qayıdıram o məsələyə ki, bundan ötürü Azərbaycanın özünün konseptual həll planı olmalıdır. Belə bir həll planı Azərbaycanın varmı? Məncə yoxdur. Buna görə də heç kimi Azərbaycan ittiham etmək üçün siyasi mənəvi haqqa sahib deyil. Sürətlə təşəkkür edirəm, sahibəçilə. Sağ olun, siz də sağ olun.